Hüseyin səmtinə üst tutsa səfa tapmalıdır. Onu inkar edən axırda bəla tapmalıdır. Onu inkar edən axırda bəla tapmalıdır. Bəzənirsənsə əgər mənə bir zinətlə bəzən, ona şair deyərəm mən ifəmir var düzən. Necə bimar olur olsun əlin hər yerdən üzər. Dərgəhi bab ləvayizdə dəva tapmalıdır. Dərgəhi bab ləvayizdə dəva tapmalıdır. Səb bu hədisdir ki, vətən sevgisi iman illətin. Vətənimdir, vətənimdir, nə vətəndir? Kim əgər giydisə meydanı məhəbbətdə kəfən, ucalıb rütbəyi şahı şühəda tapmalıdır. Ucalıb rütbəyi şahı şühəda tapmalıdır. Sən o kəslərə hər vaxt ibadət eləni, Allahın əmrinə lazımca itaət eləni. Kərbəla şahına hər kim ki xəyanət eləni, səhneyi ruzi qiyamətdə cəza tapmalıdır. Səhneyi ruzi qiyamətdə cəza. Kim yadur Allahı sevirsə gərək Allahı sevər. Kim ki Allahı sevibdir, Rəsulullahı sevər. Hər kim istərsə əgər şalviyyədullahı sevər. Əvvəl ardan danışır nöqtəyi bağ tapmalıdır. Əvvəl ardan danışır nöqtəyi bağ. Əz sözü ehsan elə sözlər gəri qoy zər tapsın. Sözü ehsan elə sözlər gəri gövhər tapsın. Şair əslində sözü qızla bərar. Elə bir ah edərəm sən eləyən ahə çatar. Mərifət əhli yəqindən sonra Allahə çatar. Ən son ifadə ibəh